Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Elizbar Osmanov son vəziyyəti açıqlanıb. Bu barədə Qaynar İnfo'ya Elizbar Osmanov'un yaxınları məlumat verib. Bildirilib ki, səhhəti normallaşan əməkdar artist palataya köçürülüb. Hələ ki, ayağa qalxa bilməyən Elizbar Osmanov'un həyatı təhlükəsi yoxdur. Qeyd edək ki, əməkdar artist Elizbar Osmanov'u Nəsimi rayonu ərazisində Bakı Dövlət Sirkinin yaxınlığında maşın vurub. Allah şəfa versin, amin, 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 Allah eləsin, tez sağalıb səhnəyə qayıtsın, tamaşacıları sevindirsin, amin, amin.